Salam, günün son xəbərlərini izlərsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Milli Şuranın mitinginə icazə verildi. 2019-cu ildə növbədən kənar parlament seçkiləri keçirilə bilər, Fəzail Ağamalı. Yaxınları həbs olunan gənc fəalların durumundan şikayət etdi. Bütün siyasi məhbuslara azadlıq tələbi ilə yanvarın 6-sında keçirilən aksiyada saxlanılaraq, inzibati qaydada həbs edilənlər saxlanma şəraitindən narazıdırlar. Mehman Hüseynov və bütün siyasi məhbuslara azadlıq tələbi ilə yanvarın 6-sında keçirilən aksiyada saxlanaraq inzibati qaydada həbs edilənlər saxlanma şəraitindən narazıdırlar. Yaxınlarının dediklərinə görə, gənclər hazırda Binəqədidəki təcridxanada saxlanırlar. İnzibati qaydada həbs olunan gənclər bu günlərdə bir neçə dəqiqəliyə ailələri ilə telefonla danışıblar. Saxlanma şəraitindən narazılıq ediblər. Deyiblər ki, digər saxlanlarla müqayisədə onlara tamamilə fərqli yanaşırlar. Yataqlarının çirkli olduğunu, dəyişdirilmədiyini dedilər. Yeməkdən də narazıdırlar. Deyirlər ki, çay içiləsi deyil, səhərlərdə bir dilim çörək, 10 qram yağ verilir. Gün ortaya su, çörəyin 1/4 hissəsi verilir. Axşamlar isə bir dilim çörək, bir tikə toyuq əti verilir. Yaxınlarının dediyinə görə gənclərə sovqat verilməsinə də qadağa qoyulub. Hər üç gəncin gəzinti və telefonla danışıq hüququna da müdaxilə edilir. Zəng edənə deyirlər ki, gün ərzində hamının 3 saata kimi gəzinti hüququ var, ancaq onlara vurtut 4 dəqiqəli icazə verilir. Telefon danışıqları da dinlənilir. Başqa saxlanılanlar özləri zəng edə bilər. Onlara ancaq nəzarətçiləri müşahidə ilə telefonla danışmaq imkanı verilir. Gənclərin yaxınları bildiriblər ki, məsələ ilə bağlı ombudsmana və əlaqəli digər qurumlara müraciət edəcəklər. Uzun müddətdir Dəniz Kənarı Bulvar İdarəsinin rəis müavir vəzifəsində çalışan Nazim Məcudov Bakı Dövlət Universitetinə aparılıb. O, rektor əvəzi Firudun Qurbanovun əmri ilə universitetin kadrlar şöbəsinin müdiri təyin edilib. Nazim Məcudov təyinatı ilə bağlı təəssüratlarını bölüşüb. Uzun müddətdir Dəniz Kənarı Bulvar İdarəsinin rəis müavini vəzifəsində çalışan Nazim Məcudov Bakı Dövlət Universitetinə aparılıb. O, rektor əvəzi Firudun Qurbanovun əmri ilə universitetin kadrlar şöbəsinin müdiri təyin edilib. Nazim Məcudov təyinatı ilə bağlı təəssüratlarını bölüşüb. Stat, bu təyinat mənim üçün gözlənilməz oldu, amma sevinclə qarşıladım ona görə ki, Bakı Dövlət Universiteti Azərbaycanın bir nömrəli ali təhsil ocağıdır. Bugün Azərbaycanda dövlətimizi idarə edənlərin əksəriyyəti bu universitetin məzunlarıdır. Mən artıq böyük alim, akademik, professor və digər elmi dərəcəli insanların əhatəsində işləyəcəm. Bununla da fəxr edirəm. Xəbər ona görə gözlənilməz oldu ki, bu təyinata dək çalışdığımız Dəniz Kənarı Bulvar İdarəsinin təhsil sahəsi ilə heç bir əlaqəsi olmayıb. Yəni, uzun illər tamamilə başqa sahədə çalışan biri kimi təhsil sahəsində işləmək çətin olmayacaq. Yanvarın 11-dən etibarən Bakı Dövlət Universitetindəyəm. Deputat Elmira Axundovanın həm özü, həm də oğlu Həbib Axundovun adı keçən Həbibin dostu Elnur İbrahimovun təqsirləndirildiyi cinayət işi üzrə yarım ildən çoxdur davam edən məhkəmədə istintak başa çatıb. Deputat Elmira Axundova və oğlu Həbib Axundovun məhkəmə işi yekunlaşmaq üzrədir. Yanvarın 14-də çıxış edən prokuror deyib ki, Elnur İbrahimova verilən külli miqdarda dələduzluq ittihamı məhkəmə istintaqı vaxtı sübuta yetirilib. O, Elnur İbrahimovun bu əməlinə görə 10 il azadlıqdan məhrum edilməsini istəyib. Həbib Axundov cinayət işi üzrə zərər çəkən qismində tanınıb, amma başqa zərər çəkənlərin bir neçəsi əksinə deputat oğlunu ittiham edib deyiblər ki, onlardan pulu Elnur yox, Həbib Axundov alıb və qaytarmayıb. Pulların itirilməsinə görə Həbib Axundovu günahlandıran zərər çəkmişlərin bəzisinə dəymiş ziyanın bir qismini deputat və oğlu deyib. Bunu Elmira Axundova özü də media açıqlamasında təsdiqləyib. Təqsirləndirilən Elnur İbrahimovla ailəvi dost olduqlarını Elmira Axundova da inkar etməyib. Elnur İbrahimov uzun müddət axtarışda olduqdan sonra 2016-cı ilin oktyabrında Rusiyada saxlanılaraq Azərbaycana gətirilib. O, Cinayət Məcəlləsinin 178.3-cü maddəsi ilə ittiham olunur. İttihamda yazılıb ki, birgə katriç biznesi adı ilə pul aldığı adamları ümumilikdə 1 milyondan çox ziyan vurub. Elnur İbrahimov isə bildirir ki, həmin vəsaitlər ona birgə biznes üçün yox, sələmlə verilib və əksəriyyətinin də pulu qaytarılıb.
2018-ci ilin aprelin 11-də baş tutan prezident seçkilərindən sonra ən müxtəlif səviyyələrdə növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı fikirlər səsləndirilir. Yeni Azərbaycan Partiyasının səlahiyyətli şəxsləri tərəfindən buna ehtiyac olmadığı da qeyd edilib. Bunu Fəzail Ağamalı öz açıqlamasında bildirib. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Fəzail Ağamalı deyib ki, 2018-ci ilin aprelin 11-də baş tutan prezident seçkilərindən sonra ən müxtəlif səviyyələrdə növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı fikirlər səsləndirilir. Yeni Azərbaycan Partiyasının səlahiyyətli şəxsləri tərəfindən buna ehtiyacın olmadığı da qeyd edilib. 2019-cu ildə isə növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı məsələ yenidən gündəmə gəlib. Getdikcə bu məsələ özünün aktuallığını hələ də saxlayır. Fəzail Ağamalı bir qayda olaraq ola bilməz fikrinin tərəfdarı olmadığını vurğulayıb. Heç zaman siyasətdə istisnaların olmasına qeyd etmədiyini, siyasi proseslərdə hər zaman istisnaların olduğunu, heç kimin gözləmədiyi vəziyyətin ortaya çıxa bildiyini deyən deputat əlavə edib ki, 2019-cu ilin oktyabr və digər aylarında növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı qərar qəbul edilə bilər. Fəzail Ağmalı növbədən kənar parlament seçkilərinin keçirilməsinin hansı zərurətdən irəli gəldiyi barədə də qeyd edib ki, bunu daha çox əsaslandırırlar ki, 2020-ci ildə parlament seçkiləri keçirilsə, növbəti parlament və prezident seçkiləri 2025-ci ildə keçirilməli olacaq. İndiyə qədər eyni ildə prezident və parlament seçkilərinin keçirilməsi ilə bağlı təcrübə heç bir ölkədə yoxdur. Hər iki seçki vacib məsələdir. Hesab edirəm ki, hər iki seçkinin bir ildə keçirilməsi ölkəni çətin vəziyyətə sala bilər. Çünki seçki zamanı bütün qüvvələr səfərbər olur. Mən də bu məntiqə söykənərək düşünürəm ki, 2019-cu ildə növbədən kənar parlament seçkiləri keçirilə bilər. OPEC Plus nazirlərinin birgə monitoring komitəsi 2019-cu ilin fevral ayında Bakıda neft hasilatının azaldılmasına dair sövdələşmənin bazara təsirini müzakirə edəcək. Bunu Birləşmiş Ərəb Əmirliklərinin energetika naziri Suheyl Əl-Mazrui deyib. OPEC Plus nazirlərinin birgə monitoring komitəsi 2019-cu ilin fevral ayında Bakıda neft hasilatının azaldılmasına dair sövdələşmənin bazara təsirini müzakirə edəcək. Bunu Birləşmiş Ərəb Əmirliklərinin energetika naziri Suheyl Əl-Mazrui deyib. OPEC Plus Nazirlər Komitəsi fevralda Azərbaycanda keçirilməsi gözlənilən iclasda OPEC və qeyri-OPEC ölkələri arasında razılaşdırılmış neft hasilatının azaldılması tempinə sadiqliyi nəzərdən keçirəcək deyə o Emirates New Agency-yə müsahibəsində bildirib. Nazir qeyd edib ki, görüşdə nazirlər tələb və təklif arasında balansın təmin edilməsi üçün neft istehsalının azaldılmasının neft bazarlarına təsirini müəyyən edəcəklər. Daha əvvəl Azərbaycanın Energetika Nazirliyinin Mətbuat Xidmətinin rəhbəri Energetika Nazirinin müşaviri Zəminə Əliyevanın verdiyi məlumata görə, OPEC Plus nazirlərinin birgə monitoring komitəsinin iclası 2019-cu ilin fevral-mart aylarında Bakıda keçiriləcək. Görüşün dəqiq tarixi razılaşdırılacaq. Xatırladaq ki, 2018-ci il dekabrın 7-sində imzalanmış sazişə əsasən, OPEC üzvləri neft hasilatını sutkada 800 min barel, kartelə daxil olmayan ölkələr isə 400 min barel azaldırlar. OPEC ölkələri neft hasilatının 2,5%, qeyri-OPEC ölkələri isə 2% azaldılması ilə bağlı öhdəlik götürüblər. Yanvarın 19-da Milli Şuranın miting keçirmək istəyinə Bakı Şəhər İcra Hakimiyyəti cavab verib. Yanvarın 19-da Milli Şuranın miting keçirmək istəyinə Bakı Şəhər İcra Hakimiyyəti müsbət cavab verib. Şəhər İcra Hakimiyyəti Milli Şuranın mitinglə bağlı müraciətinə baxıb və göstərilən tarixdə saat 15:00-dan 17:00-ədək aksiyanın keçirilməsinə rəsmi icazə verib. Miting həmişəki kimi Yasamal rayon ərazisindəki məhsul stadionunda keçiriləcək. Xatırladaq ki, bundan öncə Qarabağ Komitəsi və Müsavat Partiyası da miting üçün Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etmişdilər. Lakin hər iki təşkilata yox cavabı verilmişdi. Bunun fonunda Milli Şuranın mitinginə icazə verilməsi xeyli maraq doğurur. Ümumi təhsilin hər hansı səviyyəsini vaxtından əvvəl bitirmək istəyən istedadlı şagirdlər üçün eksternat qaydasında imtahanlar keçiriləcək. Bakı Şəhəri üzrə Təhsil İdarəsindən verilən məlumata görə eksternat imtahanları yanvarın 14-15-də paytaxtdakı 220 nömrəli məktəb-liseydə təşkil olunacaq. Bakı Şəhəri üzrə Təhsil İdarəsindən verilən məlumata görə eksternat imtahanları 14-15 yanvar tarixində paytaxtdakı 220 nömrəli məktəb-liseydə təşkil olunacaq. Test və müsahibə mərhələsindən ibarət olan eksternat imtahanlarda suallar fən proqramına uyğun şəkildə hazırlanacaq.
Eksternat imtahanları nəticəsi Bakı Şəhər Təhsil İdarəsi tərəfindən yaradılmış komissiya tərəfindən 5 ballıq şkala ilə qiymətləndiriləcək. Qeyd edək ki, ümumi təhsilin hər hansı səviyyəsini vaxtından əvvəl bitirmək istəyən şagirdlər üçün təşkil olmuş eksternat imtahanları Təhsil Nazirliyinin müvafiq əmri ilə təsdiq edilmiş ümumi təhsil pilləsinin ibtidai, ümumi orta və tam orta təhsil səviyyələrinin vaxtından əvvəl bitirilməsi qaydalarına əsasən keçirilir. Deputat Tahir Kərimlinin təqvim aylarına yeni adların verilməsi təklifi cəmiyyətdə böyük səs-küyə səbəb olub. Bir qisim insan onu sosial şəbəkələrdə tənqid edib və deputatın boşluqdan bu cür təkliflər verdiyini deyiblər. Təqvim aylarına yeni adların verilməsi təklifinə ikili yanaşma var. Bir qisim insan var ki, sosial şəbəkələrdə tənqid edir. Maraqlıdır, irəli sürülən təklifin mahiyyəti ilə bağlı, deyil şəxsiyyətlə bağlı kontekstdən kənar mülahizələr yürüdülür. Deyirlər, deputatların işi, sənəti yoxdur ki, bu cür təkliflər irəli sürürlər. Halbuki bunu deputat kimi deyil, Vətəndaş Vəhdət Partiyasının sədri kimi demişəm. Təkliflə demək istəmişəm ki, özümüzə oxşayaq. Bunu açıqlamasında Milli Məclisin deputatı Vəhdət Partiyasının sədri Tahir Kərimli deyib. O, ad məsələsinin çox önəmli olduğunu vurğulayıb. Övladlarımıza qoyduğumuz adlar da milli olmalıdır. Xalqımızın getdikcə özündən uzaqlaşması, digər millətlərə, özündən başqa hamıya oxşaması məni narahat edir. Bu, bütün sahələri əhatə edir. Soyad sonluqları qanunvericiliyə uyğun olaraq millileşdirilməlidir. Yəni, aylara yeni adların verilməsini də millileşməyə görə demişəm. Himnlə bağlı təklifimə də sərt reaksiya verdilər. Onlar bilmirdi ki, mən həmin təklifi himnlə bağlı qanun layihəsi müzakirə olunan zaman səsləndirmişəm. Elə bilirlər, durduğum yerdə himnlə bağlı təklif vermişəm. Milli Məclisdə Azərbaycan Respublikasının dövlət himni haqqında qanun layihəsi müzakirə olunursa, nədən danışmalıyam? Doğrusu, bu qədər düşmənimin olduğunu düşünmürdüm. Xəbərə başlıq qoyanda ki, Tahir Kərimli himni təhqir etdi, təbii ki, söyəcəklər, heç mətni oxuyan olmayacaq. Təsəvvür edin, himnin 3 cümləsini bilməyənlər məni təhqir edir. Bəzi ziyalıları da başa düşə bilmirəm, onlar da təklifin mahiyyətini bilmədən fikir bildirirlər. Bəzi siyasətçilər deputat olmağımı həzm edə bilmirlər. Azərbaycan Xalq Cəbhəsi Partiyası, Müsavat Partiyası parlamentdə təmsil olunub. Necə olur, onlar demokratik yolla seçilirlər, mən saxta, deyirlər məni güya iqtidar seçib. Mən kimin səsini oğurlamışam, hansı saxtakarlığa yol vermişəm? Xalqın səsi ilə deputat seçilmişəm, iqtidara nə deməli idim? Deməli idim ki, məni nahaq təsdiq etmişsiniz, başqası seçiləydi, Tahir Kərimli belə deyib. Bugün olan xəbərlər bu qədər. Sabah görüşmək ümidi ilə. Sağ olun.